Salam, hörmətli tamaşaçılar. Yenə də biz qanunun keşiyində duran hüquqşünaslar, qanunla biz verilişi ilə sizin qonağınızıq. Bəlkə də bir ilə yaxın olacaq ki, artıq biz həqiqətən də qanunun keşiyində dayanmışıq və sizə qanunun hansı hüquqlar verdiyini izah etməyə çalışırıq və bəzən mübahisəli məqamlar olur, bəzən doğrudan da haradasa nəyisə anlada bilirik. Bugün isə demək olar ki, bu bir illik verilişdən fərqli bir veriliş təqdim etmək istəyirik. Çünki gələn telefon zəngləri, gələn sizdən bizə daxil olmuş SMS-lər bizə bugünkü verilişi etməyə məcbur etdi. Çünki müəyyən suallar yaranır ki, o sualın cavabını verməkdə hüquqşünaslarımız biraz çətinlik çəkir. Ona görə ki, anlaşılmır ki, orada siz nə istəyirsiniz. Ona görə istədik ki, sizinlə canlı bağlantı yaradaq və siz öz suallarınızı birbaşa özünüz ünvanlayasınız hüquqşünaslarımıza və onlar üçün qaranlıq məqamlar qaldığı anda belə siz öz suallarınızın o biri istiqamətini də verəsiniz ki, sizə suallar tam dolğun cavablandırılsın. Və o məqsədlə vəkillərimizi təqdim etmək istəyirəm. Vəkillər kolleqasının üzvü Vüqar Babayev, həmçinin vəkillər kolleqasının üzvü Vüsalə Cəfərli. Xoş gördük. Xoş gördük. Ola bilsin ki, çətin gün olacaq, bilmirəm. Bəlkə də öyrənmişsiniz suallara cavab verməyə asan olacaq deyə bilmərəm, amma mənim üçün bir şey var ki, suallara cavab vermək imtihan olunmaq deməkdir. İmtihan da heç də rahat deyil, hətta Napoleonu belə qorxuya salan imtihan olmuşdu. Ona görə də hazırsınızmı? Hər gün rastlaşırıq, yəni biz suallarla. Görək nə suallar olar, bacardığımız qədər cavablandırarıq. Vüqar müəllim. Çalışacaq. Çalışacaq. Eləsə zəngimiz var. Alo. Alo. Salam. Salam, axşamınız xeyir. Özünüzü təqdim edin, zəhmət olmasın. Mənim adım Əlidir. Bəli. İlk öncə hər birinizi salamlayıram. Çox sağ olun. Xüsusilə də Vüsalə xanımla Vüqar bəy. Mənim sualım belədir, xanım. Nə baş vermişdi, Əli bəy? Sizin başınıza nə hadisə gəlmişdi ki, müraciət etdiniz? Dələduzlar tərəfindən aldadılmışıq. Öncə həmin dələduzlar bizim etibarımızdan su istifadə elədilər. Vüqar bəy, sualınız varmı? Hələ keçin aydın deyil bizə. Bir sualım ondan ibarətdir ki, yəni dələduzluq edərək sizin pulunuzu mu ələ keçirdiblər, malınızı mı ələ keçirdiblər və necə ələ keçirdiblər? Elə bil ki, bir neçə dəfə bizdən mal alıb pulunu ödəyiblər öncədən, əvvəllər. Aha, siz mağaza işlədiniz, mən belə başa düşdüm. Bəli. Nə mağazasıdır? Mebel mağazası. Aha, mebel mağazası işlədir. Davam edin zəhmət. Elə bir mal gətirir, satırır. Onu gəlib bir-iki dəfə bizdən alıb, satıb, pulunu qaytarıblar bir neçə dəfə. Sonuncu dəfə malları götürəndən sonra imtina ediblər pulları verməkdən. Ümumiyyətlə deyirlər ki, biz belə bir mal götürməmişik. Sizin verdiyiniz malın dəyəri nə qədərdir? Dəyər haradasa 30 mindən yuxarıdır. Bunu təsdiqləyən hər hansı bir sənəd varmı? Malları verərkən hər hansı bir sənədə imza etdirmişsinizmi? Faktura da var. Həmin şəxslər fakturalı, imzalı götürüblər həmin malları. Bəli, faktura da var. Faktura olmayanlar da polis idarəsində izahatlarında təsdiq ediblər. Bəs pulu ödəməməyinin səbəblərini nə ilə izah ediblər? Biri deyir ki, hərəsi bir söz deyir. Deyir ki, pulum yoxdur, amma halbuki hamısının imkanları da var, hər birinin də mağazası var. Bu şəxslər bir yerdə götürüblər o malları, yoxsa hər biri ayrı-ayrılıqda müxtəlif məbləğlərdə götürüb? Bilirsiniz, orada hissə-hissə bölünür. Bir neçəsi mağaza işçiləridir, mebel mağaza işçiləri. Bir neçəsi vətəndaşlardır, hansı ki özləri üçün evlərinə, nə bilim, cəhizə zada alıblar. Tanıyırlarmı onlar bir-birlərini, yoxsa başqa-başqa adamlardır? Bir neçəsi tanıyır bir-birini, amma digərləri elə bir ki, parçalanmış vəziyyətdədir, pərakəndə vəziyyətdə. Aydın. Ümumilikdə 30 minə yaxındır, yoxsa... Ümumilikdə keçir 30 minə, hə. Aha, oldu, indi sualınızı cavablandırırıq. Buyurun, Vüqar müəllim. Belə başa düşdüyüm qədər şəxs mebellərin parakəndə satışı ilə məşğul olan bir şəxsdir və o müxtəlif istehlakçılara mebelləri satıb, sadəcə bugün pulunu ala bilmir.
Əlbəttə, burada yəni, vətəndaşın müraciət edən, şikayet edən şəxsin deməsindən belə anlaşılır ki, bu bir şəxs yox, bir neçə şəxsdir və onların heç bəziləri bir-birlərini tanımırlar. Yəni, hər birisi fərqli-fərqli epizodlardır. Ona görə buna vahid bir hal şəklində yanaşmaq doğru olmazdı. Ola bilsin ki, onlardan bəziləri eləsi var ki, doğrudan da dələduzluq edərək aldadıb, ödeyeceği vədə adı altında pul ələ keçiriblər. Bəziləri isə doğrudan da deyək ki, ödəniş qabiliyyətli deyillər. Həqiqətən baş vermiş hər hansı bir hadisə nəticəsində pulu ödəyə bilmirlər. Nəzərə almaq lazımdır ki, burada cinayət faktları da ola bilər. Eyni zamanda yenə deyirəm, bəzi hallarda mülkü məsələ də ola bilər. Burada söhbət malların nisiyə satılmasından gedir və nisiyə də bildiyimiz kimi əvvəlcədən ödənişli satmalar həmişə dələduzluq deyil. Malı verən şəxsin özünün də riskləri var, onları nəzərə almalıdır. Amma hesab edirəm, əgər şəxs polis idarəsinin təhqiqatçısının, cinayət işinin başlanmasının rədd edilməsi haqqında qərarından narazıdırsa və hesab edirsə ki, o qərar onun işin faktiki hallarını araşdırmaq üçün yetərli olmayıb, əslində burada cinayət faktı var, cinayət prosesual qanunvericiliyinə, cinayət prosesual məcəlləsinə əsasən həmin təhqiqatçının qərarından ibtidai araşdırmaya prosesual rəhbərliyi həyata keçirən prokurora, bundan narazı, həmin qərardan narazı qaldıqda yuxarı prokurora deməli, şikayət edə bilər və eyni zamanda məhkəmə nəzarəti qaydasında deyək ki, Nizami rayonu araşdırdı, Nizami rayon məhkəməsinə həmin qərarı mübahisələndirə bilər ki, burada əslində cinayət faktı var və qanunsuz olaraq cinayət işinin başlanması rədd edilib və həmin instansiyalar, deyək ki, prokuror, yuxarı prokuror və eyni zamanda məhkəmə tərəfindən, prokurorlar tərəfindən cinayət işinin başlanmasının rədd edilməsi haqqında qərar qanunsuz və əsasız hesab edilərsə, o qərar ləğv edilərək cinayət işi başlana bilər, bu səlahiyyət var və yaxud təkrar araşdırmaya qaytara bilər. Məhkəmələr tərəfindən isə həmin qərar ləğv edilməklə təkrarən prokurorun diqqətini burada Cinayət Prosesual Məcəlləsinin 207-209-cu maddələrinin pozuntusu hallarını cəlb etməklə cinayət işinin başlanmasını rədd edilməsi haqqında qərarı təkrar araşdırmaq üçün təhqiqat deyək ki, idarəsinə, təhqiqat şöbəsinə qaytara bilər. Yalnız bu araşdırmanın predmetində müəyyən oluna bilər ki, kimlər burada dələduzluq edib, amma kimlərin məqsədi sadəcə dələduzluq etməyib, alıb pulunu ödəyə bilmir bu və ya digər səbəblərdən. Yəni, niyyətin müəyyən edilməsi şərtdir. Aha, niyyətin müəyyən. Vüsalə xanım, yəqin ki, sizin də qarşınıza çıxıb ki, ən çox belə hadisələr baş verir. Bəzən qızıl zinət əşyalarını nisiyə verirlər, həmin şeylər baş verir. Elə. Burada cinayət tərkibi varmı əslində, yoxsa mülki iddiadır, məhkəməyə müraciət eləməlidirlər? Zülfiyyə xanım, hər bir iş fərdi xarakter daşıyır. Yəni, Vüqar müəllim düz buyurur ki, İşin yəni detallarıyla tanış olanda bilmək olur ki, burada cinayət faktoru var, yoxsa yox. Yəni cinayətdə birinci növbədə niyyət durur. Yəni bu adamın həqiqətən niyyəti digər şəxsin əmlakını aldatmaq yolu ilə ələ keçirtməkdir. Yox, olur ki, bəzən əvvəllər ondan mal alır, pulunu qaytarır, sonra özü elə bir vəziyyətə düşür ki, yəni doğrudan da qaytarmaq vəziyyətində olmur. Bir də onu demək istəyirəm ki, həmin vətəndaş o cinayət işinin başlanmasının rədd olunması haqqında qərar, yəni sona qədər belə deyək, qüvvədə qalarsa, mülki qaydada məhkəməyə verməyi istisna eləmir. Yəni həmin şəxs mülki qaydada öz iddia tələbini qoyub pulunu tələb eləyə bilər. Yəni əmlakını geri ala bilər. Bəli, əmlakını buradan biz bilirsiniz, deyə bilmirik ki, dəqiq ki, burada cinayət tərkibi var yoxsa yox. Ancaq sənədlərlə yaxınlaşsa hansısa bir vəkilə sözsüz ki, ona düzgün istiqamət məsləhət verilir. Bir dənə də sual gəlir. Alo. Alo. Bəli. Bağışlayın, sizin narahat edirəm. Salam xanım. Salam, salam. Adınızı zəhmət olmasa özünüzü təqdim edin. Səfərova Xuraman Sabir qızı. Xuraman xanım, siz birbaşa mənlə əlaqə saxlamışdınız və biz sizi söz verdik. Bəli, bəli xanım, bəli. Buyurun, vəkillər siz suallarınızı eşidir. Sualınız nə idi? Mən bir il üç ayda boşanmışam, amma aliment ala bilmirəm. Yoldaşım Rusiyadadır. 6 ildir Rusiyaya gedib, orada qalıb evlənib, baxmırdı. 2 dənə uşağım var. Özüm də stres keçirdim. Mənə bir dəfəlik dedilər ki, bəs yoldaşın orada evlənib, stres keçirdim, ayaqlarım tutulub. Məcbur qaldım, keçən il getdim, boşaldım ki, bəlkə uşaqlara aliment verə. Ya heç olmasa sosial düzəldim. İndi nə aliment verir, sosial da mənə qohumlarım düzəltdi. 38 manat 2 uşağa sosial alıram mən. Aha, buyurun. Mənim sualım var xanıma. Xanım, alimentin tutulması barədə məhkəmə qərarı var mı yoldaşınız? Bəli, bəli, məhkəmə qərarı var. Mən ərzə vermişəm, bəli, 2015-də verdim ərzə. Elə o gündən də
aliment tutuldu. Ama 2016'da boşanmışam, bir il 3 aydı. Bəs cavabdehin barəsində hansısa məcburi icra tədbirləri həyata keçirilib, yəni məhdud, ölkədən çıxma məhdudlaşdırılması? Xeyr, xeyr, mən boşanan vaxtından elə o Rusiyadadır. Bizim işimizə astarada baxılır, icraçı baxır, axşam müəllimdir. O, heç nə cavab vermir də mənə, nə bunu gətirmirlər, nə ona bir məlumat vermirlər. Bir il, üç aydır aliment mən ala bilmək. Getmədiyim, döymədiyim qapılar qalmayıb. Bir dəfə Ədliyyə Nazirliyinə ərizə yazmışam, bir dəfə də qəbulunda olmuşam. Onlar aksine tapşırdı ki, bu şəxsi də yeriyə bilmirəm. Maşın tutub mənə apardılar ora. Sizdə neçə uşağınız var? İki uşağım var. İki biri 8-ci oxuyur, biri də 5-də. Neçə yaşları var? Birinin var, kızım var 11 yaşı, oğlanım var 13 yaşı. Sizin belə deyək, keçmiş əriniz Azərbaycan Respublikası vətəndaşıdır? Bəli, bəli, bəli. Amma Azərbaycana gedib gəlmir. Gedib gəlmir. Yox, 6 ildir Leningradda olurdu. İndi onun qohumları ona xəbər verdi ki, Xuraman sizlə boşanıq, Leningraddan qaçıb Rostova. Aydın, başa düşdüm. Bəli. Buyurun. Deməli, belə başa düşdüyümü qədər Azərbaycan Respublikasının sual cavablardan belə anladım ki, Azərbaycan Respublikasının vətəndaşıdır. Sadəcə Rusiya Federasiyasında yaşayır, işləyir, indi orada ailə qurub qurmayıb, bilmirəm. Deməli, məcburi icra tədbirləri silsiləsindən belə deyək də bir neçə ardıcıl hərəkətlər mövcuddur. Onlardan biri cavabdehin axtarışa verilməsidir. İkinci inzibati xətalar məcəlləsinin 313-1-ci maddəsi ilə inzibati məsuliyyətə cəlb edilməsidir. Burada digər inzibati tənbihlərlə yanaşı, səhv etmirəmsə, hətta həbs, inzibati qaydada həbs etmə belə nəzərdə tutulub. Üçüncü mərhələ isə Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 306-cı maddəsi var. Məhkəmə qərarını, qətnaməsini qərəzli olaraq icra etməmə. Aha. Bundan sonra belə deyək ki, həmin şəxsin barəsində cinayət işi başlandıqdan sonra şəxs istintaqa gəlməkdən yayınarsa... Şəxs burada yoxdur. Bəli, gəlməkdən yayınarsa, gəlmirsə və yaxud bu və digər formada bu zaman təqsirləndirilən şəxsin axtarışını elan edirlər. Aha. Və İstintaqa aparan orqanlar müvafiq qaydada Daxili İşlər Nazirliyinin qeydiyyat sistemlərindən, sərhəd xidmətindən sorğu edərək həmin şəxsin Azərbaycan Respublikasının hüdudlarından kənarda olması barədə, yəni Azərbaycan Respublikasının sərhədlərini tərk edib geri qayıtmaması barədə müvafiq məlumatlar əldə etdikdən sonra həmin şəxsi beynəlxalq xətlə axtarışa verə bilirlər, bu Interpol xətti ilə. Və xanım əmin olsun ki, bu həmin o şəxsə kifayət qədər ciddi problemlər yaradacaq. Və Azərbaycan Respublikasının vətəndaşları ölkə sərhədlərindən kənarda, əgər yeri müəyyən edilərsə və müvafiq Interpolun xətti ilə və yaxud digər bizim əməliyyat strukturları tərəfindən həmin şəxs həbs edilərsə, o Azərbaycan Respublikasına ekstraditsiya olunur və burada cəzasının çəkilməsi təmin edilir. Yəni, həmin şəxsin alimenti, yağılmış borcları ödəməsinə məcbur etmək üçün bizim kifayət qədər qanuni mexanizmlərimiz var, bəli. Amma təbii ki, burada incəliklər var ki, həmin şəxsin doğrudan da o alimentin çıxarılması barədə qərardan xəbər varmı, yoxmu və s. şeylər. Bəyək də hürmətli Müsələ xanım da dediyi kimi, bəzi şeylər var ki, onları biz yəni, bilavasitə sənədlərin içərisindən görə bilərik. Belə, indiki bu halda biz belə qəbul edirik ki, xəbəri var, sadəcə qərəzli olaraq ödəmir. Bizim bu dediyimiz hal buna aiddir. Amma təbii ki, şəxsin məlumatlandırılması və s. bunun üçün də müəyyən ardıcıl tədbirlər həyata keçirdib. O halda neynəsin? Tutaq ki, məlumat, tutaq ki məlumatı, indi məlumatı vardan danışdıq. Yoxdursa neynəsin, Müsalə xan? Bir məsələ də var ki, məlumatı var şifahi deməklə bitmir. Yəni. Aha. Məlumatı var o deməkdir ki, bu qətnamə ona rəsmi surətdə göndərilir. Hara geçsin, bu adam burada deyil. İndi çox aktual problemdir. Yəni, bir neçə nəfər yəni, mənə şəxsən müraciət edib ki, həyat yoldaşları həqiqətən Rusiyadadır, aliment ala bilmirlər. Bilirsiniz, burada problem nədədir? Bizdə Vüqar müəllim çox gözəl qeyd elədi o qanunvericilik, cinayət məcəlləsinin inzibatını. Ancaq həmin şəxslər barəsində bunu tətbiq eləmirlər. Çünki orada qərəz məsələsi var, o sizin dediyiniz ki, məlumatı yoxdur. Deməli, qərəz yoxdur ödəməkdə.
Ancaq faktiki olsa da hüquqi sənədlərlə təsdiq olunur ki, bu adamın rəsmi məlumatı yoxdur. Belə olan halda, yəni ölkəyə giriş çıxışa məhdudiyyət qoyulur. Yəni Azərbaycana gələn kimi o dərhal həbs olunur. Yəni bu bir mənalıdır. İkinci tərəfdən o axtarış məsələsi Ədliyyə Nazirliyinin, yəni beynəlxalq şöbəsi var. Sırf bu işlə yəni onlar məşğul olurlar. Qətnamənin icrasından bağlı. Əgər cavabdeh Azərbaycanın hüdudlarından kənardadırsa. Yəni onların əlindən sözün düzü deyim ki, praktik olaraq demək olar ki, icra olunmur bu. Praktik olaraq, yəni mən praktik vəkil kimi deyirəm ki, bunu icra elətdirə bilmirik. Ancaq ümid yolumuz odur ki, o şəxslər Azərbaycana daxil olan kimi onların həbsi. Və bir də içlərində bir insanlıq, vicdan hissi olsun. Ən azından geridə qoyub getdikləri övladını təmin etmək üçün bir atalıq qayğısını dərk eləsinlər. Bu ümid buna qalır onda belə. Heç vaxt mənə aydın olmayan bir yanaşma tərzidir həqiqətən. Vüqar müəllim, siz o aydın olmayan yanaşma tərzini olar mı reklamlardan sonra deyəsiniz? Reklamlara keçək. Reklamlar bitdi. Vüqar müəllimin bayaq fikrini yarımçıq kəsmişdi. Buyurun Vüqar müəllim, davam edin. Gedir söhbət. Mənə doğrudan aydın olmayan məsələ odur ki, bax bu insan uşağını dünyaya gətirib də. Bəli. İndi bayaq dedik ki, bunun məhkəmə qərarından xəbəri olmaya bilər. Biz qanunu izah etdik. Yəni amma bunun o siz deyən kimi bu insanlıq tərəfindən məhkəmə qərarına nə ehtiyac var? Bilirsən sənin iki övladın var, bir qadınla qoyub çıxıb getmisən. Bəli. Məhkəmə qərarına ehtiyac mı var? Sən bunu saxlamalısın. Hətta mən belə deyək ki, bu məsələ ilə bağlı düzdür. Çox saylı cəmiyyətdə müzakirələr var o alimentlə. Kimi deyir, aliment bankı yaradılsın, bəzi bizim hüquqşünaslarımızın təklifi var, bəziləri bunun hansısa başqa formada. Amma mən ümumiyyətlə belə bir şey təklif eləmək istəyərəm ki, ümumiyyətlə bu aliment məsələsini məhkəmənin qərarının ümidinə buraxmayaq. Bu təxminən necə ki, hərbi xidmətə getmək vəzifəsi olduğunu hər bir vətəndaşa aydın olduğu kimi, bu ayrılmışsansa aliment ödəmək vəzifəsinin olmasına dair heç məhkəmə qərarına ehtiyac olmasın. Boşanmışsan, ayrılmışsansa alimenti ödəmək onun bir vəzifəsi kimi müəyyən edilsin. Təki elə olsun ki, bu qadınların da canı qurtarmış olsun. Başqa bir zəngimiz də var. Alo. Alo. Salam xanım. Salam. Buyurun, özünüzü təqdim edin. Səbinə xanım. Nə ilə bağlı müraciət etmişdiniz? Mənim problemim mülk vəsələsidir. Burada qeydiyyatda üstümüzdə məsələn 17 nəfər artıq adam var. Özü bizdə həyət mülk məsələn düzgün bölünməyib də iki qardaş arasında. Biri mənim həyət yoldaşımdır, biri də mənim qaynımdır da. Mən istəyirəm ki, mənim də özümün də iki övladım var. Bir yaşları da keçir, istəyirəm evləndirəm. Bu mülk məsələsi ilə mən sizə müraciət eləmişəm. İstəyirəm ki, bölünsün, düz bölünsün məhkəmə qaydasından və yaxud hüquqşünasların əli ilə də xan, Vüqar bəy. Ki, mən də bilim ki, öz həyətimi nə qədər verirlər də mənə. İki qardaş arasındadır. 17 nəfərdə artıq adam var bizdə. Ona görə, bu haqda mən şey eləmişdim də, müraciət eləmişdim sizə. Sizin həmin o mülkünüzün, belə deyək də, Lord ilə desə, kupçası var mı? Hə, bəli, kupça var. Kupça kimin adınadır? Kupça mənim qaynatamın adınadır. Qaynatanız yaşayır mı? Yox, qaynatam gedib 84-cü ildə rəhmətə. Aha. Qaynanam da ki, 2002-ci ildə rəhmətə gedib. Kupçanı qaynanam mənə vermişdi. Ki, bir bahar birdən yıxılıb ölərəm, şey olmasın da, arada itməsin. Sonra mən evdə olmamışam, yoldaşım, baldızım gəlib yoldaşımdan istəyib verib, deyib bir günlüyə. İndi dedi ki, deyir ki, vermirəm. Özü nə qədər, məsələn, siz də mənə baxışlayın, onlardan nəsil artırmaq, qızını verib ərə, məsələn, qızı uşaq dünyayı getirib gəlib burada qeydiyyata salıb. Oğlu evlənib, uşağı var gəlini getirib burada qeydiyyata salıb. Mən də deyirəm, ay balam, bura qeydiyyata salmayın da, mənim də iki dənə oğlum var, niyə belə eləyirsiniz? Deyir, ata mülkü də bizə burdan pay düşür, nə bilim, nə düşür? Deyirəm, pay düşür, canım, incimiyim, verin mənim pulumu, mən çıxım, verim sizə bu ata həyətini, mən çıxım sizdən də, ayrılım sizdən. Həyat yoldaşınız sağdır mı? Həyat yoldaşım var. Sağdır? Bəli, sağdır. Ondan başqa, onun həyat yoldaşınızın bacı-qardaşları var mı? Bacı qardaşı var, bir qardaşı var, iki qardaşdırlar mənim yoldaşımla bərabər, üç nənə də bacıdır var. Aydın. Oldu xanım, indi sualınızı cavablandırırlar. Yəni burada vərəsəlik məsələsi ümumiyyətlə müəyyən edilməyib. Burada miras əmlakə dair vərəsələrin müəyyən edilməsindən gedir söhbət. Əvvəlcə ilk növbədə mənzilin varisləri
həmin mülkiyyətin varisləri müəyyən edilməlidir. Amma vərəsəliyin qəbulu üçün müddət ötürüldüyünə görə bu mütləq məhkəmə qaydasında vərəsəliyin tanınması faktı ilə bağlı məhkəmədə işə baxılmalıdır, iş aparılmalıdır, yəni vərəsələr müəyyən edilməlidir. Və ondan sonra həmin o miras payı vərəsələr arasında müvafiq vərəsələrin payları uyğun şəkildə bölünməlidir. Yəni burada qanun üzrə vərəsəlikdən söhbət gedəcək. Və təbii ondan sonra artıq o vərəsəlikdə paylar müəyyən edildikdən sonra bugün hal-hazırda sağ yaşayan mülkiyyətçilər arasında həmin mənzilin əgər naturada bölünməsi mümkündürsə, yəni yerində faktiki bölünməsi mümkündürsə bölünəcək. Əgər mümkün deyilsə bu barədə müvafiq texniki ekspertizanın rəyi olduqdan sonra həmin mənzilin hərracda satılaraq dəyərinin həmin o parçalar arasında bölünməsindən söhbət gedəcəkdir. Vüsal xanım, orada bir məqam oldu ki, xanım dedi ki, mənim yoldaşım, mən evdə olmayanda yoldaşımdan gəlib çıxarışı alıb gedib. Ola bilərmi ki, o çıxarışı alıb gedib öz adına keçirsin? Belə mümkündürmü qanunverici? O mümkün olmayacaq. Çünki birincisi, Vüqar müəllim dediyi kimi bu müddəti bunlar buraxıblar. Yəni, notariat qaydasında artıq burada miras əmlakı açılmayacaq, notariat olaraq imtina verəcək. Məhkəmə qaydasında olacaq. Burada bir məsələ var ki, üç qardaş deyəsən, iki bacıdır, dedilər. İki qardaş, üç bacı. İki qardaş, üç bacı. Ancaq faktiki qəbul edən iki qardaşdır. Ona görə məhkəmə ilə də burada vərəsəlik müəyyən olunanda, çünki bu iki nəfər artıq faktiki mirası qəbul ediblər. Yəni, notariata vaxtında müraciət eləməsələr də miras faktiki qəbul olunub. Digər vərəsələr qanun üzrə birinci növbədə vərəsələr olsalar da artıq onlara pay düşməyəcək. Yəni, bu artıq məhkəmə praktikasında da özünü göstərir ki, faktiki qəbul edən bu iki qardaşın arasında vərəsəlik müəyyən olunacaq, miras əmlakı bölünəcək və hərraca çıxarılacaq. Ancaq digər qardaş çıxarışı alsa da, hansı əməliyyatı o həyata keçirtmək üçün onu alıb, mən bilmirəm. Ola bilər məsləhətləşmək üçün o çıxarışı götürüb, ancaq öz adına onu keçirdə bilməz. Yox, qardaş götürməyib, bacı götürüb. Ha, hətta yaşamayan bacı götürüb. Aha, yəni deyir, mən evdə bilmirəm deyir. Amma orada deyir ki, 17 nəfər qeydiyyatda var. Bu necə olur? Qeydiyyatda olan adam çox. Ola bilsin ki, bilirsiniz, o qeydiyyatda olmaq hələ varis olmaq deməyəndə qohum var, əqraba var. Bəlkə indi Bakıda yaşayırlar, bir rayondan kimsə gəlib orada qeydiyyata düşmək üçün xahiş eləyib düşüb. Deyil, nəvəsini də qeydiyyata salıb, nə bilim, olabilir. Miras bölünərkən ancaq yəni, miras qoyanın evladları birinci növbədə odur. Ər, arvad, ata, ana, bir də evladlar. Onlar rəhmətə gedibsə, sözsüz ki, burada ancaq evladlar qalıb, çünki artıq ata da rəhmətə gedib. Evladlardan da iki qardaş arasında, dediyim kimi, məhkəməyə müraciət eləməlidir xanım. Yəni, xanım özü, yoldaşı sağdır, yəni yoldaşı müraciət edə bilər mi? Yoldaşı eləyə bilər, xanım yox. Yəni, yoldaşı müraciət, deməli, bu mübahisələri son qoymaqdan ötürü bu adam müraciət etməlidir yoldaşı məhkəməyə və məhkəmə qanuni şəkildə kimə hansı pay düşür, onu müəyyənləşdirməlidir və əgər o payı, Vüqar müəllim də dediyi kimi, əgər anlaşılmamazlıq olur, həll edə bilmirlərsə, hərraca çıxarılmaq. Onun qaydası belədir, əgər paylar müəyyən olundu, bu deyək ki, payların miqdarı, həcmi daşınmaz əmlakın dövlət reyestrində qeydə alındıqdan sonra həmin o payların birinin digərinə təklif edərək almaqda üstünlük hüququ var. Digər payçılara təklif edir. Əgər onlar 45 gün müddətində həmin payı alırlarsa və yaxud almaqdan imtina edirlərsə və heç bir cavab vermirlərsə, o zaman tərəfin hüququ yaranır ki, bunun məhkəmədə həmin o əmlakın satılaraq oradan və yaxud naturada bölünməsini qaldırsın. Əgər naturada bölünmək, faktiki bölünmək alınmırsa, o zaman dediyim kimi, hərraclardan satılaraq əldə edilmiş pul vəsaitinin paylara uyğun bölünməsi barədə qətnamə qəbul etdirə bilər. Yəni, xanım deyir, oradan mən pulumu alım, canımı qutarım. Yəni, bəli. İstəsə bunu məhkəmə yolunda... Mümkündür, bəli, əlbəttə, mümkündür. Aha. Məncə, suala tam mənada aydınlıq gətirdik. Var mı əlavə məncə, Vüsalə xanım, bununla bağlı? Yox, Qar müəllim tam izah elədi. Aha, onda başqa bir sual varsa, onu zəhmət olmasın. Alo? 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 Buyurun, xanım. Salam. Salam. Mən adım Nigardır. Aha. Biz, demək, 2001-ci ildə ailə həyatı qurmuşduq. 2001-in noyabrında. Bəli. Bu, 2016-nın aprel ayında artıq boşandıq. Müəyyən səbəblərdən boşandıq və bu adam aliment vermirdi. Amma indi keçən ay alimenti ödəyib, plus evi də satıb. Yəni, bizim və mənim və uşaqların, iki uşağımız var. Bizim orada qeydiyyatda olduğumuz evi satıb.
Yəni, mən bununla əlaqədar nə edə bilərəm? Yəni, evi satılmaq. Əsas o evin satılmağı ilə bağlı Nigarandı xanım. Sualınız var mı? Kimin adınadır? Həmin mənzil kimin adınaydı xanım? Həmin mənzil yoldaşımın babasının adınaydı. Babası sağdır yoldaşımın? Yox, yox, rəhmətə gedin. Və sonra kimin adına rəsimləşib həmin mənzil? Heç kimin, yəni... Yəni, həmin mənzilin sualı... Həm devidi, köhnə evlərdir. Xanım, sualı belə qoyaq. Çıxarışı var həmin mənzilin? Yox, çıxarışı da yoxdur. Ha, onda alqı-satqı notarial qaydada olmayıb, belə başa düşdürür. Yox, olmayıb. Siz həmin mənzildə qeydiyyatdaydınız? Bəli. Uşaqlar da? Bəli. Aha. Oldu xanım, indi sualı cavablandıraq. Buyurun. Deməli, hə, burada deməli belə ki, alqı-satqı notarial qaydada olmayıb, qeyri-rəsmi alqı-satqıdır. Ancaq xanımın yəni, hüququ çatır ki, həmin mənzildə qeydiyyatda olduğuna görə mənzilə köçürülmə iddiası ilə bağlı iddia qaldırsın. Çünki o mənzildə o xanımın yaşayış hüququ var. 2001-ci ildən 16-cı ilə qədər belə başa düşdüm ki, həmin mənzildə yaşayıb xanım. Bilirsiniz, notarial qaydada olsaydı, mütləq şəkildə xanımın rəsmi razılığını tələb eləyəcəkdilər. Ancaq həmin ev sənədsiz ev olduğuna görə alqı-satqı qeyri-rəsmi həyata keçib. Buna görə də xanım alqı-satqının ləğvi ilə bağlı heç bir müraciət eləyə bilməz. Yalnız yeganə çıxış yolu odur ki, mənzilə köçürülməyə dair iddia qaldırsın məhkəmədə. Və onda alan tərəf, yəni vicdanlı tərəf olsa da o mənzilə alan tərəf məcbur olacaq ki, ya xanımın həyat yoldaşını, yəni kimdən evi alıb, onu məcbur eləsin ki, xanımı da müəyyən pay verilsin və yaxud da özləri məsələni bir yoluna qoyacaqlar. Hüquq müəllim, sənədsiz evlərin alqı-satqısı necə icra olunur? Bildiyimiz kimi, mülki məcəllənin tələblərinə əsasən daşınmaz əmlakla bağlı bütün əməliyyatlar, hüquqi əməliyyatlar, o cümlədən özyənikiləşdirilməsi yalnız həmin daşınmaz əmlak dövlət reyestrində qeydə alındıqdan sonra mümkündür. Yəni, notariat qaydada bu ondan irəliyə gəlir ki, bütün daşınmaz əmlakla bağlı bütün hərəkətlər notariat qaydasında təsdiqlənmiş əməliyyatlar olmalıdır. Amma qeydə alınmayanda notariat əməliyyatları aparmaq mümkün deyil. Təəssüflər olsun ki, bugün bu sahədə kifayət qədər boşluqlar var. Belə deyək ki, mən daşınmaz əmlakın alqı-satqısının ən müxtəlif formalarına rast gəlmişəm. Məsələn, etibarnamə əsasında bələdiyyə sənədi var, götürür həmin əmlaka dair bir etibarnamə verir digər şəxsə. Bu olur alqı-satqı. Etibarnamə mülkə sahib olmaq demək deyil? Deyil, əlbəttə deyil. Amma yəni formada da bir növdür. Tərəflər onu qəbul edirlər ki, bu alqı-satqıdır. Sonra deyək ki, yeni mənzil tikənlər, bu düzdür, böyük bir söhbətin mövzusudur. Məsələn, mənzil tikinti kooperativləri olanda yenə nəsə dərd yaradı, payın alqı-satqısı kimi mənzili rəsmiləşdirmək mümkündür. Digər, deyək ki, daha belə o fantaziyası qabağa gedən məhdud məsuliyyətli cəmiyyətlərin tikdiyi binalarda daha maraqlı tendensiya var. Podrat müqavilələri əsasında həyata keçirilir. Məsələn, mənzilin alqı-satqısı faktiki həyata keçirilsə də, vətəndaşla arasında podrat müqaviləsi bağlanır və həmin podrat müqaviləsinin şərtlərinə görə güya vətəndaş həmin o tikinti şirkətinə müəyyən bir kvadrat ölçüyə malik olan mənzilin tikintisini sifariş verir. Amma mahiyyət podrat zad deyil. Bəzən elə olur ki, o mənzil 5 il bundan qabaq tikilmiş mənzil olub, nə podrat. Amma eləyirlər, maliyyə rəşi verirlər. Və yaxud da bəzən çox sadə elə belə bir kişi sözünə belə deyək də. Dədə-baba qaydasına. Dədə-baba gedir notar usta bir eladə, bir iltizam alır ki, filan kəs filan yerdə yerləşən evini mənə satmaq üçün məndən 50 min pul aldı. Sonra sübut olsun əlində ki, bu mənə bunu satıb və s. Yəni, belə, amma əslində olan heç biri qanuna uyğun deyil. Demək, onda xanım istədiyi an onu mülki geri qaytardıra bilərmi? Yenə də bilirsiniz, xanımın qeydiyyatdayam sözü biraz ehtimal xarakterlidir. Ola bilsin ki, çünki xanım belə başa düşdüyüm qədər, ümumiyyətlə, o qeydiyyat istifadə hüquq anlayışlarının mənasını, tam hüququ mənasını bilmir. Bəlkə də ondan daha dərindən həmin sənədlərlə tanış olsaq, o sadəcə orada yaşadığı üçün orada qeydiyyatda olması barədə ehtimal irəli sürür. Amma əgər doğrudan da qeydiyyatı varsa... Doğrudan burada gözəl bir sual yarandı, elə siz çox gözəl bir məqama toxunun. Əgər bu evin heç bir sənəti yoxdursa... Necə qeydiyyat? Qeydiyyat orada nədir? O mümkündür, olur. Gəlin bunun araşdırması reklamlardan sonraya salaq.
Reklamlar bitti. Bəli, Vüsal xanım, bu necə olur? Mən doğrudan demək olar ki, bir reklam arası biz bunu müzakirə edirik. Heç o hissəsinə gəlib çatmırıq. Sənət yoxdursa necə qeyd edir? Əvvəlki evlərdə, yəni hansı ki o, belə deyək ki, texniki pasportla olan evlər olub, sərəncamla olan evlər, onlarda qeydiyyat olub. İndi hansı bir tarixdəsə, mən belə başa düşürəm ki, kütləvi şəkildə qeydiyyat aparılıb, hansı orqan tərəfindən, icra hakimiyyət tərəfindən və ya hansı orqan tərəfindən qeydiyyat olan evlər var. Elə alqı satqının biri də, Vüqar mən bir neçəsini qeyd elədi, qeyri-rəsmi alqı satqılar. Biri də odur ki, qeydiyyata salmaqla alqı satqı. Tutalım ki, köhnə evdir, mən onu sizə satmaq istəyirəmsə, sizi qeydiyyata salıram o evə və pulumu alıram, özüm çıxıram, bu oldu alqı satqı. İndi ola bilər xanımın qeydiyyatı var. İndi şəxsiyyət vəsiqəsindən bilinir bu, yəni ki, həmin ünvan varmı, hansı sənəd varmı? Ola bilər qeydiyyat olsun. Ancaq, yenə deyirəm, qeydiyyat olsa belə adi qaydada geri qaytara bilməz o əmlakı. Mən bir elə qeydiyyatla bağlı bir sualı da vermək istəyirəm. Çünki mənə çox verilir o suallar. O sualı mən istəyirəm ki, sizə də verim. Deməli, qeydiyyata düşmə. Bəzən deyirlər ki, biz məhkəməyə verdik və məhkəmə yolundan qeyri-qanuni tikililərdə qeydiyyata düşdük. Eşitmişsinizmi belə bir şey? Bəli. Mən məhkəmə ali orqandı, üst qurumdu. Əgər məhkəmə o tikintini tanıyırsa, artıq bu sənədsiz evmi sayılır, yoxsa sənədlimi? Yəni, mübahisə burada yaranır. Bilirsiniz, burada mülkiyyətin yaranması anı məsələsi var. Bu çox incə bir məsələdir. Bu, bir neçə bundan bağlı Avropa Məhkəməsinin qərarları var. Orada tikili də olsa, ona mülkiyyət kimi yanaşıb. Bəli. Deyək ki, hətta gecə qondu evləri olub, ona mülkiyyət kimi yanaşıb Avropa Məhkəməsi və bilirik ki, biz Avropa hüquq məkanının bir parçası olduğumuza görə Avropa Məhkəməsinin qərarları bizdə presincent xarakterlidir. Bizim daxili qanunvericiliyimizdə mülkiyyətin əmələ gəlməsinin əsasları, daşınmaz əmlakının əmələ gəlməsinin əsaslarından biri bayaq dediyimiz kimi daşınmaz əmlakın dövlət reyestrində hüququn qeydə alınmasıdır, yəni daşınmaz əmlakın mövcudluğunun qeydə alınmasıdır. Mənim əldə etmə anım notariat qaydasında həmin daşınmaz əmlakə görə müvafiq haqqı ödəyib, rəsmi notariat alqı satqı ilə əldə etməyimdir, bağışlama müqaviləsidir və s. və ilaxırı. Burada söhbət nədən gedir? Qeydiyyat məsələsi ilə bağlı problemlər əvvəllər sadə yolda məhkəmə qaydasında həll oluna bilirdi. Hətta qeydiyyatsız, ümumiyyətlə, tamamilə öz başına tikintilərə məhkəmə qaydasında iddiyə qaldırırdılar ki, faktiki yaşayış yerimdir və onu qeydiyyat almaq olurdu. Amma indi bu məsələ artıq problemlidir, bu məsələ artıq mümkün deyil. Aha, deməli, məhkəmə yolundan qeydiyyata düşmək yerim. Yəni, sənədsiz evlərə qeydiyyata düşmək mümkün deyil. Tikintisi üçün müvafiq qaydada qeydə alınmamış mənzillərə qeydiyyata düşmək mümkün deyil. Çünki həmin mənzillərə poçt ünvanı Bakı Şəhər İcra Hakimiyyəti tərəfindən verilir. Yəni, Bakı Şəhərinin baş planı var, həmin planda küçələr göstərilib, ünvanlar göstərilib və o plana uyğun şəkildə həll olunur bu məsələlər. Ona görə indiki məqamda, yəni əvvəllər rast gəlirdi praktikada bu görə, çox rast gəlirdi. Amma indi son illərdə yox, rast gəlmir bu məsələlər. O məsələlə bağlı bir əlavənd edeyim ki, indi bu məsələlər tənzimlənir ümumiyyətlə yaşayış yeri və olduğu yer haqqında Azərbaycan Respublikasının qanunu ilə orada qeydiyyata alınmanın əsasları göstərilir və prosedur necədir? Vətəndaş müraciət edir polis idarəsinə, yəni ki, pasportla belə deyək ki, qeydiyyata alınma ilə bağlı, oradan imtina alır, gedirlər məhkəməyə, imtinanın əsaslı olub-olmaması, yəni məhkəmədə araşdırılır və Vüqar mənim çox gözəl buyurur ki, sənədsiz evlərə bir mənalı şəkildə artıq qeydiyyata düşmək mümkün deyil. Yəni, polis idarəsi əsaslı olaraq imtina edir. Yəni, məhkəmələr də həmin imtinanı əsaslı hesab edirlər. Məncə, düzgün seçimdir, doğru seçimdir. Başqa bir, var mı sual? Alo. Alo. Bəli. Salam, rəkim. Salam. Özünüzü təqdim edin, zəhmət olmasa. Mikail müəllimdir, Mikail Əliyev, Bakı şəhərindən sizi narahat edirəm, xanım. Bəli, buyurun, sualınızı verin. Demək ki, mən 3 il bundan qabaq ev almışam. Özəl evdir, Qubçalı evdir. Xahiş elədi ev sahibi ki, bizi hələ ki qeydiyyatdan çıxartmayın, müvəqqəti olaraq qalaq. Mən də biraz düzdür, baş soyuqluq elədim, fikir vermədim. Onların qeydiyyatdan çıxmadığı, mülkü satan adam da rəhmətə gedim. İndi onun evladları, 3 evladı orada qeydiyyatdadır.
Qeydiyyatdan çıxmırlar və mülk iddiası eləyirlər. Bax, belə bir problemim var, belə bir çətinliyim var. Vüqar müəllim, edə bilərlərmi mülk iddiası? Daşınmaz əmlakı həmin aldıqdan sonra siz öz adınıza kupça almışsınızmı? Kupçanı keçirtmişəm öz adıma. Alqı-satqı notarial qaydada alqı-satqı deyiləmişik. Bəli. Həmin o alqı-satqı zamanı qeyd edilən, qeydiyyatda olan şəxslər mənzilin satılması ilə bağlı yəqin ki, razılıq veriblər. Yəqin, indi bilmirəm. İndi qeydiyyatdan çıxmırlar. Yo, razılıq veriblər də o vaxtı. Yəqin ki, o bilmirəm, o mənə də deyirlər verməlidir. Yəni, iki saylı forma arayış deyilən bir şey var. Daşınmaz əmlakın alqı-satqısı zamanı tələb olunur. Həmin forma 2-də qeyd edilən şəxslərin adları olub da, yəqin ki? O, yadımda deyil, yəqin olub. Hı-hı, aydındır. Aha, buyurun, nə üçün? Yəni, bu belə o qədər də ciddi bir problem deyil. Amma vətəndaş üçün ciddi problemdir. Yo, məhkəmə qaydasında hüquqlarını bərpa eləyə bilər. Nə etməlidir? Həmin şəxslərin, bu yaxınlarda mənə çox belə bir maraqlı qətnaməyə rast gəldim. Bəli. Deməli, orada adətən belə hallarda biz məhkəmədə iddia qaldırırdıq və orada iddiada tələbdə göstərirdik ki, istifadə hüquqlarına xitam verilsin. Bəli. Bu işin biraz rahat yoldu. Digər bir yolda var. Məsələn, polis idarəsində vətəndaş müraciət eləyir, həmin o ərizələri də götürür. Alqı-satqı müqaviləsinin notariat işini polisə təqdim eləyir ki, çıxsınlar. Onlar imtina verirlər. Bundan sonra bundan bağlı İnzibati İqtisad Məhkəməsində iddia qaldırılır. Bu biraz uzun yoldu. Amma daha qısa yol ki, mən həmişə birbaşa müqavilə öhdəliklərindən irəliyə gələn məsələ kimi birbaşa məhkəmədə iddia qaldırırıq ki, bunun istifadə hüquqlarına xitam verilsin. Qeydiyyatdan çıxarılma barədə. Əvvəllər məhkəmələr qeydiyyatdan çıxarılma sözünə toxunmurdular. Deyirdilər ki, istifadə hüquqlarına xitam verilməsi elə o qeydiyyat hüquqlarına xitamdır. Bu yaxınlarda çox maraqlı bir məhkəmə qətnaməsinə rast gəldim. Orada yazır, istifadə hüquqlarına xitam verilsin. Axırda belə bir şey də yazır ki, bu qətnamə bu şəxslərin pasport qeydiyyatından çıxarılması üçün əsasdır. Bilmirəm, sizə rast gəlibdir, belə bir təzə bir şeydir bu, yazırlar. Özü çox müsbət bir haldır. Əlbəttə. Çünki səhər bunu polisə aparıb istifadə hüquqlarına xitam verin sözünü deyəndə, biraz suallar çıxırdı ki, bu istifadə hüququ ayrı, qeydiyyatda olmaq başqa, biraz mübahisəli məqamlar yaranırdı orada. Amma indi o məsələ tam şəkildə həllini tapıb. Çox gözəl. Yəqin ki, məhkəmədə də belə hadisələr çox olduğuna görə. Yəqin ki, orada da problemlərlə rastlaşırlar, icrada problemlərlə rastlaşıldığına görə. Adətən məhkəmələr bunu çox zaman izah qaydasında eləyirdilər. Qətnaməyə izah qaydasında eləyirdilər. Amma indi mənə rast gəldi, yəni orada ciddi problem yoxdur. Onu məhkəməyə verə bilər, həmin o qeydiyyatda olan şəxslər cavabdeh qismində qoya bilər. O şəxslər mülk davası çəkə bilməzlər, onların həmin mülkiyyətə heç bir iddiaları, tələbləri ola bilməz. Çünki atalarının sağlığında o özgəninkiləşib. Belə. Müsalə xanım. Yəni, burada o alqı-satqı müqaviləsini əlavə eləməlidir tərəf, yəni hazırda evin sahibi. Eyni zamanda öz adına olan çıxarışı. Hətta bəzən məhkəmələr istəyir ki, qonşular tərəfindən yəni bir akta tərtib olunsun ki, həqiqətən bunlar satdıqları gündən burada yaşamırlar. Belə bir akta yazdırır, mənzil kommunal istismar sahəsi tərəfindən də bu təsdiq olunur. Məhkəməyə müraciət edir, adi rayon məhkəməsinə, yəni müraciət olunur və istifadə hüquqlarına xitam verilir. Amma bir məsələ var ki, ola bilər ki, mən belə nəsə fikirləşəm, çünki mənim praktikamda olub belə ki, həmin o şəxslərin razılıq ərizəsi olmayıb. Ona görə ola bilər bugün böyük bir problem. İndi müəllimdir, yəqin ki, hər şeyə yəqin ki, belə qumanla cavab verdi. Yəni, dəqiqliklə indi deyə bilmərik. Ancaq onun dediyi kimi, əgər doğrudan da razılıqları olubsa alqı-satqıya, adi qaydada istifadə hüququna xitam veririz. Müsahilə xanım, burada bir az qaranlıq məqam yaranır. Əgər notarial qaydada alqı-satqı olursa, burada məncə o Vüqar müəllim də dedi, forma 2 tərtib olunur və orada olan vətəndaşların razılığı olmada notarius heç vaxt alqı-satqı etmir axı. İndi bir məsələ var ki, bu yeni tikirlərdə mən rast gəlmişəm ki, orada forma 2 vermirlər, özləri verir də, yəni o arayışları özləri verir və orada kimi istəyir göstərirlər. Adətən mülkiyyətçini göstərirlər, yoldaşını, onların evlatlarını qeyd eləmirlər. Bu da sabahki gün problemə çevrilir. Yəni, bunu ilə rastlaşmışıq, ona görə mən hesab elədim ki, ola bilər o evlatlarına razılıq olmayıb. Mən bəzən yeni tikililər adını eşidəndə yeni tikililər və yeni problemlər düşünürəm. Yəni, yeni dikililər həm də yeni problemlər yaradır. Çünki çox qarşılaşmışıq o şeylə ki, ya bir mənzil bir neçə adama satılıb,
ya indi Vüsalə xanım dediyi kimi mülkiyyətçi ərbə arvad göstərir, onun övladları var ki, bəli, orada onların payları var, o göstərilmir və sonradan hansısa bir günahsız insan onların əzabını çəkmək məcburiyyətində qalır. Deyilmi Vüqarım əlim? Bu yeni tikirlərlə bağlı təbii ki, problemlər var, olub və yəqin ki, nə qədər ki bu davam edir, olacaq. Çünki bizim qanunvericiliyimizin özündə müəyyən boşluqlar var. Aha. Mən həmişə bir, deyək ki, daşınmaz əmlakın dövlət reyestrində qeydə alınmamış əmlaklarla bağlı, yəni yeni tikilmiş binalarla Aha. bağlı, mən həmişə bir təklif irəli sürmüşəm ki, həmin müqavilələrin vahid reyestri yaradılsın. Aha. Əvvəla bizdə daşınmaz əmlaka dair hüquqların qabaqçadan qeydə alınması proseduru var. Düzdür, o geniş tətbiq olunmur bu dəqiqə, amma var. Amma digər bir tərəfdən bu müqavilələrlə satılan mənzillərin hesab edirəm ki, vahid reyestrinin yaradılmasına çox zərurət var. Bu daşınmaz əmlakın deyək ki, reyestr xidmətinin nəzdində də ola bilər, Bakı Şəhər İcra Hakimiyyətinin nəzdində də ola bilər və yaxud Nazirlər Kabinetinin yanında əlahiddə bir bank ola bilər, belə deyək də. Burada bütün məlumatlar yeni tikililərə dair toplanmalıdır və vətəndaş bilməlidir ki, mütləq qaydada oradan reyestrdən keçmiş müqavilə olmadan mənzili almaq olmaz. Aha. Həmin o belə deyək, vahid məlumat bankına, reyestrə, həm həmin mənzilə dair müqavilələrin bazasını yaratmaq olar və MTK-lara və digər satan şəxslərə bir mənalı qadağan olunmalıdır ki, həmin oradan vahid nömrə alınmadan, deyək ki, bir mənzilə aid bir vahid reyestr nömrəsi olmalıdır. Olmadan, o müqavilənin köhnəsi orada qeydiyyatdan keçirib ləğv etmədən yenisini satmaq olmaz. Və orada həmin mənzillərdə qeydiyyatda olan şəxslərə dair də bir vahid reyestr yaratmaq olar. Çünki biz bildiyimiz qədər reyestrin tamlığı prezumsiyası deyilən bir şey var. Aha. Əgər reyestrdən reyestr varsa və reyestrdən keçməmiş hüquq varsa, həmin hüquqlardan istifadə edərək, həmin hüquqlara istinad edərək iddia qaldırılması səhər əsassız hesab olunmalıdır. Və həmin reyestrə də istinad edib qeydiyyatda olan, yəni kupça alınmamış, da loru dilinə kupça deyə, kupça alınmamış mənzillər üzrə də qeydiyyat aparılırsa əgər, deyək ki, həmin o Aha. mənzil tikinti kooperativləri və digərində, o zaman orada o qeydiyyatda olan müəyyən şəxslərin qeydiyyata alınması üçün də orada reyestr xidmətinin müəyyən razılığı tələb olunmalıdır. Yəni bildiyimiz istifadə hüququnun necə tanınması bugün həyata keçirilir daşınmaz əmlakın dövlət reyestrində. İstifadə hüququ artıq əvvəlki kimi sadə bir hüquq deyil. Onun tanınması üçün 2000-ci ildən bu yana mütləq qaydada onun daşınmaz əmlakın mülkiyyətçi ilə onun istifadə müqaviləsi, icarə müqaviləsi olmalıdır və həmin müqavilə reyestrdən qeydiyyatdan keçirək ona bu barədə müvafiq çıxarış verilməlidir. Aha. Yəni istifadə hüququ əvvəl düşündüyümüz qədər də artıq sadə tanınan bir hüquq deyil. Eyni qaydada da həmin mənzillər üçün buna bənzər bir praktika tətbiq etmək olar ki, o problemdən yaxa qurtarılsın. Alanda, qardaş, mən səhər bunu alanda reyestrdən arayış almışam ki, daha MTK-nın komendantından yox, xanım dediyi kimi hər öz bildiyini, istədiyini yazsın, istədiyini yazmasın. Konkret ora cavab versin ki, bəli, bu mənzil üzrə qeydiyyatda filan kəslərdir və yaxud heç kəs yoxdur. Bu problemin belə deyək bir sadə həlli variantı, modeli var. Sadəcə bunu işləyib qanunvericilik aqlarına daxil etsək, elə bilirəm ki, vətəndaşları biraz rahatlatmış olarıq. Gözəl təklifdir. Yəqin ki, dəyərləndirərlər. Hər halda hüquqşünaslarımızın, vəkillərimizin fikri qanunvericiliyimizin keşiyində olmaq deməkdir. Yəni, qanunda istəmərik ki, vətəndaş haradasa nədənsə əziyyət çəksin və sonra qanundan şikayətləndirsin. Vüsalə xanım, Vüqar müəllim çox gözəl təklif elədi. Əslində, doğrudan biz hüquqşünaslar qanunun keşiyində durduğumuz kimi qanunda hər hansı bir maneələr olanda biz onu aradan götürməliyik. Sizcə necə? Belə bir model olmalıdır mı, yoxsa? Sözsüz olmalıdır. Özdə mənim dediyim o problemdə ev, yəni daşınmaz əmlakın dövlət reyestrindən qeydiyyatdan keçmiş evdir. Yəni yeni tikili olsa da, belə deyək ki, kopçalı çıxarışlı evdir. Sadəcə orada bilirsiniz nədən irəli gəlir. Onların öz işçiləri bu arayışı verir, onlar idarə deyil. Yəni heç bir məsuliyyət hiss eləmirlər. Ancaq mənzil kommunal istismar sahələri, onlar bilirlər ki, məsəl üçün sabah bunun bir məsuliyyəti var. Bunlara onlar cavabdehlik daşıyırlar. Ancaq orada oturan mən xanıma, yəni o məhkəmə prosesi gedəndə dedim ki, siz necə yəni, kim gəldi, elə kim istəyirsiniz, yazırsınız araşda. Deyir, yox, mən hardan bilə bilərəm ki, mülkiyyətçi gəlir, deyir ki, mənəm qeydiyyatda, həyat yoldaşımdır. Mən hardan bilə bilərəm ki, həmin evdə kimlər qeydiyyatdadır.
Ancaq bir məsələ var ki, pasportsuz olduqda, yəni şəxsiyyət alanda bu insanlar həmin ünvandan arayış götürüb gedib şəxsiyyət vəsiqəsini alırlar. Yəni bunlar əlaqəli olmalıdır bir-birindən. Necə olur? Sən arayış verirsən, kimsə bura qeydiyyata düşür, ancaq sənin məlumatın yoxdur ki, bu evdə kimlər qeydiyyatdadır. Çox gözəl yəni təklifdir. Mən belə bilirəm ki, daha geniş auditoriyada müzakirə olunsa, bir bəlkə də vəkillərin bir yığıncağında mı qərar qəbul olunsa, bir təklif kimi vermək lazımdır ki, həm vəkillərin iş asan olar, həm məhkəmə yükü azalar. Yəni hər problemlə məhkəməyə gedilir. Məhkəmənin də yəni yükü çoxalır. Hesab edirəm ki, yəni dəyərləndirsələr fikirləri bəli, çox gözəl olur. Hətta alıcıların da o bu insanlar əziyyət çəkirlər, zəhmət çəkirlər. İllərlə pul yığırlar və gedirlər, sonda elə bir şeylə qarşılaşırlar ki, artıq onun qarşısında nə vəkillər dayana bilmir, nə hakimlər bilmirlər hansı qərarı çıxarsınlar. Çünki elə bir vəziyyət yaradır bu yeni tikililər. Yəni bayaq dediyim kimi yeni tikililər və yeni problemlər. Ancaq bunların devizi budur. Bundan başqa heç nə. Təşəkkür edirəm. Hər ikinizə təşəkkür edirəm, çünki vətəndaşların məncə suallarını, dolğun cavablarını aldılar və maraqlı bir veriliş oldu, etiraf edirəm, doğrudan maraqlı veriliş oldu. İnanıram ki, vətəndaşlarımız buradan nəsə götürdülər. Yəqin ki, bənzər problemi olan vətəndaşlarımız da var idi, buradan nəsə öz paylarını götürdü. Və təşəkkür edirəm Sevilla Bakuya, Xarigə xanım, sənə təşəkkür edirəm və mənim gözəl Sevam var orada, sənə təşəkkür edirəm. Əlləriniz qızıldır, xanımlar, gedin. Doğrudan da Xarigə xanım və Seva xanım sizə toxunsa, bütün gözəlliklər sizin üzərinizdə olacaq. Və bir də Aytən xanım var ki, onun da əlləri qızıldı. Buradan ona da təşəkkürümü bildirirəm. Və bir də hörmətli tamaşaçılar, yenə də üzümü sizə tuturam. Çalışın həyatda elə yaşayın ki, siz qanunların keşiyində özünüz dayanmağı bacarın. Çünki qanun da bir dərsdir, həyat dərsidir. Əgər bunları bilmiriksə, yaşamağın nə olduğunu bilə bilməyəcəyik. Allah amanında.